Mənə bir sir kimi yazıbdı ana. Oldum möcüzəsi, sirri anamın. Kim deyir fəqirdi, kasıbdı ana. Mənəm ləl cövhəri, zəri anamın. Qəm qüssə adamı salar dözündən. Bəzən yoruluram özüm özümdən. Lap elə qardaş da düşər gözümdən. Hər an var gözümdə yeri anamın. Əzəldən düz yola mail oğluyam. Tale verdiyinə qayıl oğluyam. Dilinin əzbəri şair oğluyam. Bu mələk anamın, pəri anamın. Tən gəlir içimdən çölüm tən. Sonra gəl tanı içimi çölümdən sonra. Torpaq anam olar ölümdən sonra. Oğluyam ölümdən bəri anamın. Beləcə gedirəm ömrüm badına. Yazdım taleyimi şeir adına. Qəlbimi bölmüşəm iki qadına. Biri sevgilinin, biri anamın.